O dövrdə biz dəfələrlə qeyd etmişik ki, yəni Əhl-i Beyt sevərlər, Əhl-i Beytin tərəfdarları həddindən artıq çox idi və elə Əbbasilər özləri də Əhl-i Beyt məhəbbətini iddia eləyə-eləyə hakimiyyətə gəlmişdilər, Əməviləri yıxmışdılar. Ona görə onlar bu işin üstündən rahat şəkildə keçə bilmirdilər. Məcbur idilər ki, onlar da Əhl-i Beytə öz məhəbbətlərini izhar etsinlər. Buna məcbur idilər. Çünki məhz buna görə hakimiyyətə gəliblər. İnsanların dəstəyini məhz buna görə alıblar. Yəni o dövrdə siz əgər təhlil etsəniz o dövrü görərsiniz ki, Əhl-i Beyt məhəbbəti bütün insanların dilində idi. Ona görə onlar açıq-aşkar Əməvilər kimi imamların əleyhinə çıxış edə bilmirdilər, onları açıq-aşkar öldürə bilmirdilər, ancaq gizli yollarla. Zahirən ehtiram edirdilər. Çünki Peyğəmbərlə qohumluq faktoruna önəm verirdilər və bundan öz siyasi məqsədləri üçün istifadə edirdilər. Bir dəfə Harun Mədinəyə gəldi, Peyğəmbər məscidində qaldı Peyğəmbərin məzarı ilə üz-üzə salam verdi Peyğəmbərə. Əs-salamu aleykə yəbnə əmmi. Salam olsun sənə, ey əm oğlum. Harun Ər-Rəşid cəmaata bildirmək istəyir ki, yəni biz Peyğəmbərin qohumlarıyıq. Peyğəmbər mənim əm oğlumdur. İmam Hüseyn Kazım əleyhissalam gəldi, qaldı Həzrəti Peyğəmbərin məzarının qabağında. Əs-salamu aleykə ya əbəti. Salam olsun sənə, ey atam. Sonra üzünü tutdu Haruna. Dedi ki, əgər Peyğəmbər gəlib səndən qız istəsəydi, sən öz qızını ona verərdin. Dedi, əlbəttə verərdin, bu mənim üçün şərəf olardı. Dedi, məndən necə, məndən istəyə bilərdi? Dedi, yox, çünki sən onun övladısan. Dedi, bax, Peyğəmbər qohumluğa qalsa, səndən çox biz Peyğəmbərin qohumlarıyıq. Bununla da Harunun o məqsədlərini pozurdu İmam Hüseyn Kazım əleyhissalam.